Salam, dəyərli Düşən TV izləyicilər, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Əgər kanalımıza abunə deyilsinizsə, bildirişləri açıb videolarımızı bəyənməyi unutmayın. Əgər video xoşunuza gəlmədisə, dislike da edə bilərsiniz. Günləri sizə Mehriban Əliyeva haqqında danışacağım. Mehriban Əliyeva hər vəclə Azərbaycan hakimiyyətinin başına gəlmək istəyir, prezident olmaq istəyir. Bəli, indi deyəcəksiniz ki, onsuz da o vitse prezidentdir. Bir var vitse prezident, bir de var ki prezident. Bəli, Mehriban Əliyeva Putin ile danışıb Azərbaycanda ermənilər tərəfindən 3 rayonu qaytarılacaq. Ancaq o millərlə Azərbaycan şəhid verməlidir. Azərbaycan gəncləri ölməlidir bu vətən uğrunda. Amma Mehriban Əliyevanın dibil oğlu sağ qalmalıdır. Eləcə də onun qohumları sağ qalmalıdır. Və sual doğru, siz Azərbaycanlısınızsa, nəyə görə Milli Məclisdə 124 qoyunun evladları gedib səngərlərdə şəhid olmur, nazirin balaları şəhid olmur, sənin balan Mehriban Əliyeva şəhid olmur, ancaq kasıbın balası şəhid olur. Bunun məqsədli yönlü eləyirlər, əziz izləyicilər. Çünki Putinin tapşırığı belədir. Mehriban Əliyeva Azərbaycan hakimiyyətinə gələrsə, xalqa göstərmək üçün ki, Mehriban Əliyeva həqiqətən də bir liderdir, Azərbaycan xalqı üçün 3 dənə torpağı ermənilər qaytaracaqlar. Amma 10 minlərlə Azərbaycan əskəri şəhid olacaq. Bu, vətənə xəyanətdir. Mehriban Əliyeva heç vaxt Azərbaycanlı deyil, Azərbaycanlı ola da bilməz. Günləri, baxın, Bakıda postları yığışdırırlar. Məqsəd nədir? Milli ordunun əskərlərini gətirib həmən yerlərə yerləşdirirlər. Yaxşı, sual olunur. Cəbhədə niyə milli ordunu geriyə çəkirsiniz? Niyə Qazaxda hərbi hissəni boşaldırsınız? Gəncədə hərbi hissələri boşaldırsınız? Sizin məqsədiniz nədir? Neynəmək istəyirsiniz Mehriban Əliyeva? Bu qədər xainlik, bu qədər vətəni xəyanət yetmədi mi? Ermənilərlə şərab eşqinə düşmüsən, bilirik. Özün öz dilinlə demisən. Ancaq sənin kimi qadınlara bu Azərbaycan torpağında artıq yer yoxdur. Get. Necə deyərlər, borçluğu pişir.